Salam dostlar, bugün sizlerle birlikte Master Mode videosunu çekmiştim, Dovland videosunu ve bugün size onun tanıtımını eləyəcəm, yani necə oynanılır, necə şeylənir, bugün onu göstereceğim. Açılsın bir dəqiqə, sən keç bura. Və dostlar, arada sırada dona da bilir. Deməli, birinci oynaya basırıq, dünya oluşdur, rastgel və yeni ilvizi təbrik edirəm. Həmişə ailəvizdən birlikdə şad bayramlarda. İndi keçək buradan, deməli, qoy açılsın. Və bu mod paketində şeydə, bütün hər şey basit alacağım. Creative, Survival'dır, onları bağışlayın. Təmizləm. Deməli, qoy dünya olursun. Baxın, sadə başladıq. Bura basırsınız. Buradan belə bir, bunu boş verin. Oyuncuya keçib uçma modunu, məsələn, aktiv edirsiniz. Sonra uça bilirsiniz, kreativdəki kimi. Məsələn, sonra əşyaya basırsınız. İstədiyiniz əşyanı, amma bu şeydir, bu elə bil mod kimi bir şeydir. Bunu şeydə gərək pul ödəyəsiniz, o da kredi kartdır. Buradan da istədiyiniz itemi, sonra burada kızıl taş sistemi var, alet var, iksir var, küp var. Özellikle burada baxın, belə də verirlər, lav var, sabit lav var, bunların hamısını verirlər. Və mən ən maraqlı gələn bu portal ordu, çiftlik al ordu. Burada da büyülü var. Büyülü burada sonsuz səviyyə var, basısı 100 olur hamısı. Yəni fikirləşin, hamısı 100, kırılmamazlıq 100. Yəni bunu məsəl üçün elədim, əlimdədir gördüyünüz kimi. Məsəl üçün, özə buradan şey deyilə bilsiniz. Məsəl üçün, haradadır, iksir var. Yaratıqa basırsınız, istədiyiniz məsəl üçün, golem qoyuram. Qoyum 16 dənə. Baxın, golemlər kırılmır. Kırılmır. Baxın, bir-birisi. Özə burada canlarını görsədir. Yəni, bu modu təcəyiləm. Dostlar, daim oğlu ilə Minecraft Survival istəyirsinizsə, mod tanıtımı. Mod tanıtımı istəyirsinizsə, şeyin, like atmağı, abone olmağı unutmayın. Dostlar, gəlin. Dostlar, davam edirik. Bağışlayın, şey edirik, deməli. Baxın, mod kimi tanıtım eləyə bilirsiniz. Golem öyrətdim. Burada arkadaşlardır. Burada bəzi işınlanma, doğma yeridir, yatma. Hə, bunu göstərmədim. Siz buradan istəyirsinizsə bunlar şey olsun. Hamısı 100-cü səviyyə olsun. İlərləməkə basırsınız. Və gördüyünüz kimi hamısı. Burada zayıflatma var, yəni pislər var. Pislər var, yaxşılar var, pisləri istəyirsiniz zayıflatmanı təmizləmə. Bir də var hepsini təmizləmə. Məsəl üçün, hamısını qoyursunuz. Qoydum. Məsəl üçün, baxın, hamısını qoyuram. Uyğulamanı qoydum, baxın. İndi məsəl üçün, yerə dayanım. Baxın, görsünüz, əvvəlkinə dayanım. Baxın, hoppanım. Baxın. Yəni, bu qədər hoppanma yoxdur, yəni. İndi yerə düşəcəm, öləcəm. Yerə düşəcəm, öləcəm. Gördünüz, heç ölmədim. Heç ölmədim. Amma əslində, ölməliydik. Baxın, can getmir, baxın. Sürət dəhşətdir. Otomatik zıplam. Dostlar, bu videoya ən azı 10 like gəlsəm, Daim oğlunla birlikdə Minecraft serverla davam edəcək. Like atmağı və abone atmağı unutmayın. Söz deyin. Bye bye.